Rusiya sülhməramları Xankəndi aeroportunda keçiriləcək hərbi parad üçün Azərbaycandan icazə alıbmı? Rusiya Müdafiə Nazirliyinin məlumatına görə parad mayın 9-da faşizm üzərində qələbə günü münasibəti ilə keçiriləcək. Paradda 450 hərbçinin iştirakçısı gözlənilir. Tədbirin hazırlıq məşqləri isə artıq başlayıb. Siyasi şərhçi Rauf Mirqədirov hesab edir ki, belə hərbi paradları hərbçilər başqa ölkənin ərazisində yalnız hərbi bazalarda keçirilə bilir. Amma hal-hazırda sülhməramlılar heç hərbi baza funksiyasında da deyillər. Azərbaycan Xarici İşlər Nazirliyi bu barədə sorğumuzu gün ərzində cavablamayıb. Milli Məclisin İnsan Haqları Komitəsinin sədri hakimiyyətin siyasi kursunu müdafiə edən deputat Zahid Oruc Azadlıq Radiosuna deyir ki, hərbi parad barədə məlumatların dəqiqləşdirilməsinə ehtiyac var. Biz bu məsələ ətrafında tam diplomatik, siyasi kanallarla məlumatların dəqiqləşməsi, tədbirin mahiyyəti, onun gerçək niyyətləri və mövcud olub-olmaması son ana çatandan, yəni sonra əminəm ki, Azərbaycan tərəfi öz mövqeyini göstərəcəkdir. Zahid Oruc əlavə edir ki, heç kimsə düşünməməlidir ki, Azərbaycan öz ərazisində onun süveren hüquqlarına zid hansısa tədbiri sükutlə qarşılayacaq. Ankara Siyasət Mərkəzinin şərhçisi Orxan Qafarı deyir ki, ilk baxışda hərbçilərin tədbir keçirməsi sıradan bir hadisə kimi görünə bilər. Amma ümumi siyasi kontekstdə bu, Rusiyanın siyasi mesaj verməsi də sayıla bilər. Həm Azərbaycan, həm də Ermənistanla birmənalı münasibəti olmayan Rusiya keçmiş Dağlıq Qarabağda tam səlahiyyət sahibi olduğunu göstərir. Orxan Qafarı hesab edir ki, hazırda rəsmi Bakı Rusiya sülhməramlarının bu ərazidə nə etməsi barədə məlumatlandırılmır. Hansısa təsir qüvvəsi yoxdur. Yəni, Azərbaycan faktiki olaraq Dağlıq Qarabağda heç bir kontrolü yoxdur. Yəni, bugün vəziyyət belədir. Bu sabah dəyişə bilərmi? Dəyişə bilər. Yəni, bu həm mənfi istiqamətdə dəyişə bilər Azərbaycan üçün. Daha da pisləşə bilər vəziyyət Dağlıq Qarabağın kontrolü ilə bağlı. Və ya müsbət mənada Rusiyanın sülh məramları ilə və oradakı digər qruplarla bir anlaşmaya varıb Azərbaycan bir təmsilciliyini və ya bir nəzarət nöqtəsini bir şey aça bilər orada yəni. Rusiya Müdafiə Nazirliyi bildirir ki, Xankəndi şəhərindəki aeroportda parad təlimlərinə 15-ci mutatıcı briqada, humanitar reaksiya mərkəzi, hərbi polis, xüsusi təyinatlı tibb bölümü, eləcə də maddi texniki təchizat bölümü cəlb olunub. Rusiya sülhməramları bölgəyə 10 noyabr atəşkəsi ilə gəliblər. Rusiyanın vasitəçiliyi ilə imzalanmış bu sazişlə Ermənistan və Azərbaycan arasında 44 günlük müharibə bitib, Azərbaycan keçmiş Dağlıq Qarabağ vilayətinin bir hissəsinə və onun ətrafında 7 rayona nəzarətini bərpa eləyib. Amma bölgənin əksər hissəsinə de facto Rusiya sülhməramları nəzarət eləyir.